Laçın dəhlizində Azərbaycan bayrağı dalğalanır. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rus sülh məramları nəzarət etdiyi Laçın dəhlizində Azərbaycan bayrağının dalğalanması ilə bağlı görüntülər yayımlanıb. Konkret Az xəbər verir ki, videonu Sputnik Armeniya yayıb. Qeyd edək ki, 44 günlük vətən müharibəsində düşmənə ağır məğlubiyyətə uğradan Azərbaycan Ağdam və Kəlbəcərdən sonra Laçın rayonunun da siyasi yolu işğaldan azad edilməsinə nail oldu. Beləliklə, Azərbaycan Prezidenti, Rusiya Prezidenti və Ermənistanın Baş Nazirinin noyabrın 10-da imzaladıqları üç tərəfli bəyanatda nəzərdə tutulan qrafikə əsasən Laçın rayonu boşaldılaraq Azərbaycana təhvil verildi. İsrail İrana qarşı təxribata əl atmaq üçün Azərbaycana gəlib Ayətullahdan növbəti cəfəng açıqlamır. İsrail İrana qarşı təxribata əl atmaq üçün Azərbaycana gəlib. Son günlər ölkəmizə qarşı təhdid dolu fikirlər səsləndirən Ərdəbilin imam cüməsi Seyid Həsən Amuli növbəti dəfə cəfəng fikirlərlə gündəmə gəlib. Axund bu dəfə İranın Azərbaycanla sərhəddə keçirdiyi hərbi təlimləri özünə məxsus şəkildə don geyindirməyə çalışıb. Ərdəbilin dini rəhbəri İsrail İrana qarşı təxribata əl atmaq üçün Azərbaycana gəlib, Sepah da öz düşməninə qarşı hərbi təlim keçirir deyə cəfəng fikirlər səsləndirib. Bəs əslində iki qonşu ölkə arasında bu cür yanlış məlumatların yayılması nəyə hesablanıb? Azərbaycanla Rusiya arasında pərdəarxası danışıqlar gedib və Putin-Ərdoğan görüşündə razılaşmalar olacaq. Prezident İlham Əliyev Rusiya mətbuatına ötən gün verdiyi müsahibədə kifayət qədər iki ölkə arasında müsbət məqamlara toxundu. Qeyd edim ki, iki ölkə arasında Qarabağda Rusiyanın sülh məramlı qüvvələrinin fəaliyyəti ilə bağlı fikir ayrılıqları mövcuddur. Çünki Rusiyanın burada sülh məramlı fəaliyyətində ciddi problemlər var. Rəsmi Bakı yüksək səviyyədə Moskvaya öz etirazını bildirib. Yeni Sabah Az xəbər verir ki, bunu politoloq Məhəmməd Əsədullahzadə qeyd edib. Politoloq xatırladıb ki, prezidentin bu müsahibəsindən sonra Rusiya Müdafiə Nazirliyi keçmiş tüm sərhədlərini yığışdırıb. Hadrut Xocavəndin böyük bir ərazisi və Şuşa üzərində xəritə oyunları ləğv edilib. Xəritə Rusiya sülh məmlu qüvvələrinin məsuliyyət zonasına daxil olan əzariləri əhatə edib. Həmçinin Laçın istiqamətində bir neçə ərazidən çəkiliblər. Bunu Azərbaycanla Türkiyənin mövqeyinin güclənməsi və Rusiyanın reallıqla barışmalı olduğu kimi səciyyələndirmək olar. Bundan əlavə Azərbaycanla Rusiya arasında pərdəarxası danışıqlar gedib və burada Azərbaycanın maraqları tanınır. Belə olmasaydı, Prezident İlham Əliyev Rusiya mətbuatına belə bir müsbət müsahibə verməzdi. Əsədullahzadənin fikrincə İranın təxribatlarına qarşı Azərbaycanın cavab verməsi, Qafan-Qorus yolunda post qoyması, Qarabağda silahlı erməni birləşmələrinə qarşı təzyiqlər ötən gün Manastır üzərindən və digər ərazilərdən separatçıların bayraqların götürülməsini tələb etməsi bu prosesdə Rusiyanın neytral qalması Moskva və Bakı arasında müəyyən bir razılaşmaların olduğunu göstərir. Bakı və Moskva arasında müəyyən müsbət atmosferin formalaşması Putin və Ərdoğan görüşünə də müsbət təsir edəcək. Görünür, belə bir görüşdə hər iki tərəfin maraqlarına cavab verən razılaşmalar olacaq ki, Kremlin və rəsmi Bakının qarşılıqlı cəsadları nəzə çarpır. Artıq Azərbaycan Rusiyadan da müəyyən şəkildə hərbi texnika alacağı razılaşdırılıb. Məhz Rusiyanı narahat edən əsas faktorlardan bir bu idi ki, Azərbaycan bazarını itirməsin. Silah alışı sövdələşməsi Kremlin güzəştlərə getməsində müstəsna rol oynayır. Artıq ATƏT Minsk qrupunun fəaliyyətində də müəyyən bir korrektlər görünür. Həmsədrlər verdiyi bəyanatda yalnız Azərbaycanla Ermənistan arasında münasibətlərin nizamlanmasına töhfə verəcəklərini qeyd etdilər. Rusiya tərəfi Minsk qrupunun aktiv şəkildə Qarabağ məsələsində rol almasında maraqlı deyil. Ermənistan-Azərbaycan arasında əlaqələrdə maraqlıdır. Buna baxmayaraq, Moskva bu formatdan istənilən vaxt Azərbaycan əleyhinə istifadə edə bilər. Təbii ki, baş verənlər proseslərin Azərbaycanın maraqlarına uyğun formalaşmasında Türkiyə-Azərbaycan tandeminin güclənməsindən irəli gəlir deyə politoloq şərhini tamamlayıb. Azərbaycan ordusu düşməni diz çökdürmək üçün hansı taktikanı seçmişdi? Ramaldanov detalları açdı. İkinci Qarabağ savaşı Azərbaycanın haqq mübarizəsi idi və torpaqlarımızı işğaldan azad etmək məqsədi daşıyırdı. Ulu Öndər Heydər Əliyevin ordu quruculuğu istiqamətində açdığı yol Prezident Ali Başkomandan İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Ali Başkomandanın rəhbərliyi ilə bugün silahlı qüvvələrimiz yeni inkişaf mərhələsinə qədəm qoyub. Hərbi hissələrin müasir standartlara uyğun qurulması, şəxsi heyətin həyat və məişət şəraitinin yaxşılaşdırılması. Ordumuzun müasir silahlarla təminatı istiqamətində görülən mühüm işlər sayəsində Azərbaycan silahlı qüvvələri dünyanın ən güclü orduları ilə bir cərgədə öz layiqli yerini tutur. Ən müasir silahlara sahib olan Azərbaycan ordusu 2-ci Qarabağ döyüşlərində ona müvafiq olaraq müasir taktika seçməli oldu. O silahların tətbiqi əlbəttə ki, köhnə yanaşma ilə ola bilməzdi. Bu sözləri publikaza açılmasında ehtiyatda olan polkovnik Şair Ramaldanov deyib. Hərbi ekspert qeyd edib ki, Azərbaycan müasir silahlara cavab verəcək döyüşlər planlaşdırılmışdır. Bunun üçün hər il şəxsi heyətin iştirakı ilə iri miqyaslı təlimlər keçirilirdi.
O təlimlərdə müasir silahlar və ona uyğun taktikanın bir-birinə uzlaşması üçün çətin əməliyyatlar tapşırılırdı. Sözsüz ki, təlimlərdə əldə olunmuş peşəkarlıq müharibədə öz nəticəsini verdi. İşğal altındakı torpaqlarımızı qısa müddətdə azad etməklə Azərbaycan ordusu öz gücünü və nəyə qadir olduğunu bir daha göstərdi. Cənab Prezident Nasionalnaya Aborona jurnalına verdiyi müsahibədə də bildirib ki, Azərbaycan düzgün istiqamət seçmişdi, ordumuz hazırlığı, peşəkarlığı, gücü və dəqiq seçilmiş taktik üsulların nəticəsi olaraq daim irəlilədi. Dünyada müharibələr çox olub, amma cənab prezidentin dediyi kimi görünməmiş nəticəsi o idi ki, Azərbaycan ordusu heç bir istiqamətdə bir addım və bir gün olsa da geri çəkilmədi, ancaq sürətlə irəlilədi. 30 il düşmən öz müdafiəsini qursa da, məhz müasir silahlar və ona uyğun taktik üsulların seçilməsi və döyüşün aparılması düşmən üçün gözlənilməz oldu. Beləliklə, müzəffər ordumuz qısa müddət ərzində torpaqların əksər hissəsini azad edib Şuşaya bayraq sancdı. Ekspertin sözlərinə görə Azərbaycanın müharibədə qələbə çalmasına imkan verən ən başlıca faktor o idi ki, biz buna hazır idi. İllərlə aparılan ciddi hazırlıq bizi bu qələbəyə yaxınlaşdırırdı. Cəmiyyətin arzusu və ordunun hazırlığı buna işarə edirdi. Azərbaycan prezidenti son məqama kimi gözləyirdi ki, bu münaqişə ATƏT-in Minsk qrupu tərəfindən öz həllini tapsın, sülh yolu ilə nizamlansın. Ermənistanın yeni hakimiyyətinə möhlət verdi. Ancaq gördü ki, başqa bir yol yoxdur. Aprel hadisələrindən sonra cənab prezident bildirmişdi ki, əgər Azərbaycan və Ermənistan təkbətək döyüşə girərsə, Azərbaycan ordusu qısa müddətdə işğalçı qüvvələri darmadağın edib ərazi bütövlüyünü bərpa etməyə hazırdır. Azərbaycan ordusu Ali Baş Komandanın əmrini layiqincə yerinə yetirərək tarixi bir qələbə qazandı. Digər mühüm məsələ odur ki, döyüşlərin gedişatını Ali Baş Komandan bir mərkəzdən idarə edirdi, əmrlər bir mərkəzdən verilirdi. Sözsüz ki, biz onun məharətli bir diplomat olduğunu bilirdik, amma bu döyüşlərdə İlham Əliyev özünü bir sərkərdə kimi də göstərdi, müzəffər orduya layiq döyüşlər apardı. Döyüşlər başlamazdan əvvəl istiqamətlər üzrə həyata keçiriləcək döyüş planı və ssenariləri ilə tanış olmuş və öz tapşırıqlarını vermişdi. İstiqamətin seçilməsi döyüşün gedişindən asılı idi. Döyüşlərin gedişi göstərdi ki, biz cənub istiqamətində qısa müddət ərzində böyük bir ərazini azad edə bildik. Düşmənin gözləmədiyi şəkildə mərkəzdən Şuşaya doğru gedib bayraq sancı bildi. Ermənilər özləri açıqlamışdı ki, Azərbaycan Şuşanı azad etdikdən sonra 20 minə qədər hərbçisinin mühasirədə qalmaq təhlükəsi yaranmışdı. Belə bir vəziyyətdə Ermənistan kapitulyasiya aktına qol çəkməli oldu. Bundan sonra Azərbaycan Kəlbəcər, Laçın və Ağdam rayonlarını heç bir atışma olmadan düşmədən azad edə bildi. Burada da Azərbaycan prezidenti məharətini gördük. Hesablamalara görə döyüşlər davam etsəydi itkilərimiz 10 dəfə çox olmalı idi. Ancaq cənab prezidentin atdığı addım və Azərbaycan ordusunun Şuşaya girib düşməni diz çökdürməsi ordunu çoxsaylı itkilərdən qorudu. İkinci Qarabağ müharibəsində 3000-ə yaxın şəhidimiz oldu, ancaq bu ərazilərdə taktik hesablamalara baxanda deyə bilərik ki, bu say bizim üçün minimumdur. Müasir silahların gücünə biz düşmənin müqavimət mərkəzlərini darmadağın edib zəiflədə bilirdik. Bütün bunların nəticəsidir ki, 44 günlük müharibə dünyada böyük əksədə doğurdu. Hazırda bu barədə dünyanın bir çox ölkələrində tədqiqatlar aparılır, hərbçilərimiz isə xaricdən çoxlu dəvətlər alır.